Salam uşaqlar, hər vaxtınız xeyir. Bugün sizə izah edəcəyim tez çoxluqlar, birləşmələr və ehtimal nəzəriyyəsidir. Birləşmə nədir? Birləşmə dedikdə A ilə B çoxluğun elementlərinin birlikdə yazılmasıdır. Yəni A çoxluğun elementlərini yazırıq, B-də artıq nə varsa A çoxluğundan onların hamısını yazmaq lazımdır. Məsələn, birinci sualımızda elə A ilə B-nin birləşməsini soruşur. Demiş, salın özünü köçürmürəm. Birinci nədir? A'dır. A çoxluğun elementlərinin hamısını yazıram. 3, 5, 10, 12, 18. Sonra başlayıram B-dəkiləri yazmağa. Ancaq A'da olanları, B-də təkrar olanları yazmıram. Bax, birinci 5-dir. Biz A'da da 5 var idi, yazmırıq. Sonra 13-dür. A'da 13 yox idi, yazıram. 8. Baxıram, A'da 8 var idi mi? Yox, yoxdur, yazıram. 12. A'da yazmışam, təkrar yazmıram. Sonra baxıram 14. A'da var idi mi? Yoxdur, yazıram. 18. A'da var idi mi? Var idi. Ona görə yazmıram. Cavablara baxıram. 3, 5, 12, 10, 18, 13, 8, 14. Düzgün variantımız A variantıdır. Növbəti sualımız yenə A ilə B-nin birləşməsini soruşur. Yenə A-nın elementlərinin hamısını yazıram. A birləşir. B ağzı yuxarı doğru olanda birləşmə işarəsi, ağzı aşağı doğru olanda isə kəsişmə işarəsini bildirir. A-nın elementlərini yazım. 20, 30. Sonra başlayıq B-dəkiləri yazmaq. Ancaq A-da yazdıqlarımızı təkrar yazmırıq. 2. Baxırıq, A'da yazmışıq mı? Yox, yazıram. 3. A'da yazmışıq mı? Yox, yazıram. 5. A'da var idi, yazmıram. 15. A'da olmadığına görə yazıram. 30. A'da da olduğuna görə yenə yazmıram. Axtarım. 1, 5, 20, 30, 2, 3, 15. Düzgün variantımız B variantıdır. Növbəti sualımız belədir. Yenə A çoxluğun elementlərini, B çoxluğun elementlərini verib bizə. İndi isə işarəni belə verib. Bu, yəni A-nın B çoxluğun elementlərinin kəsişməsidir. Kəsişmə nədir? Hər ikisində eyni olanların altından xətt keçirik. Yəni, hər ikisində eyni olanları götürürük. Xətt keçdiyimiz ədədləri götürüb yazırıq. A-da 10 var, B-də də 10 var. A-da 20 var, B-də də 20 var. A'da 30 var, B'de yoktu. 40 var, yoktu. 50 var, yoktu. Demek ki, her ikisinde eyni olan neydi? 10, 20. A'na B'nin kəsişməsi 10'la 20'dir. Yenə 4. sualda kəsişməni soruşur. 4. sualımız yine kəsişmədir. 1, 2, 3, 8'ə kimidir A çoxluğun elementləri? 1-dən 8-ə kimidir. 3, 4, 5, 6, 7, 8. B çoxluğun elementləri. B çoxluğun elementləri 2, 3, 4, 6-dır. Kəsişmə dedik nədir? Hər ikisində eyni olanlardır. Bərabərdir. Burada da 2 var, burada da 2 var. Yazıram. 3, 3 yazıram. 4, 4 yazıram. 6, 6 yazıram. Demek ki, çəkişməsi 2, 3, 4, 6. Düzgün variantımız D variantıdır. Növbəti sualımız 5-ci sualdır. 5-ci sualımız belədir. A çoxluğu 1, 2, 3, 4, 5. B çoxluğu 6, 3, 7, 5. C çoxluğu 1, 3, 5. A birləşir B ilə kəsişir C-ni. Uşaqlar, əməllər sırasında birinci haranı həll edirik. Mürtəzənin içini düzdür. Burada da birinci biz mürtəzənin içini etməliyik. Mürtəzənin içində nədir? A ilə B-nin birləşməsidir. Birləşməni yazanda dedik necə yazırıq? A çoxluğun elementlərinin hamısını yazırıq.
2, 3, 4, 5. Sonra B'de A'dan artık ne varsa yazarım. 6 A'da olmadığına göre yazarım. 3 A'da var yazmıyorum. 7 A'da olmadığına göre yazarım. 5 de A'da olduğuna göre yazmıyorum. Sonra S'nin çatışması. Bu çoxluğun elementleriyle S'nin elementlerine bakıram. Çatışmayan her ikisinde eyni olanlar götürürüm. Baxaq. S'de de 1 var. Burada da 1 var. Demek ki 1'i 1'dir. S'de 3. Burada da 3. 1'i 3'dür. S'de 5. Burada da 5. Demek ki 1'i de 5'dir. Birinci ne etdiyim? Mötəzə içinde A'nın B'nin birleşmesini tapdıq. Sonra A'nın cevabı S'nin çəsişdirdik. 1, 3, 5. Düzgün variantımız Y variantıdır. Növbəti sualımız deməli 6-cı sualdır. Yenə eyni sualdan uşaqlar A çoxluğunun elementlərini verib bizə 3, 4, 5 4, 3, 4 5, 6 B çoxluğunun elementlərini verib bizə 2, 3, 5 5, 7, 8, 9. C çoxluğun elementlerini verib bizə 1, 3, 5, 6, 10. Aha, bizden soruşur yine A'nın B'nin birleşmesi, S'nin çeşitmesi. Birinci yine A çoxluğuna B çoxluğun elementlerini birlikte yazırıq. Birinci A çoxluğun elementlerini yazırıq. 3, 4, 5, 6. Birleşmiş arası birlikte demektir. Sonra başlayarak B'ni yazma. A'da 2 yok idi axı. Bunu da yazdım. Sonra 3 var idi yazmıram. 5 var idi yazmıram. 7 yazıram. Çünkü A'da yok idi. 8 A'da yok idi. 9 A'da yok idi. Bunları yazdım. İndi yazırıq S'nin çeşitmesi. Baxırıq ki bunların hansı S'de var. 3 burada da var. S'de de var. Deməli 1'i 3'dü. 5 S'de de var. Burada da var. 1'i 5'di. 6 S'de de var. Burada da var. 1'i 6'dı. 10 yok. Belə bu kadar. 3, 5, 6. Düzgün variantımız C variantıdır. Növbəti sual 7-ci sualımızdır. 7-ci sualımız belədir. Yine A çoxluğu 2, 3, 4, 5, 6. B çoxluğu 4, 8, 5, 9, 6. C çoxluğu 1, 4, 7, 5, 10'dur. Aha, bizden neyi soruşur? Bizden A'nın B ile S'nin çeşitmesini, birleşmesini soruşur. Yine uşaqlar, birinci biz buradan A'nın elementlerine değmirik. Bu kaldı. B ile S'nin çeşitmesini yazır. Çeşitme nedir? Her sindeyin olanlar. 4 var. Sonra 8 yoxdur. 5 var. Her ikisinde. Her ikisinde yeni olanlar götürürük. 9 burada var. Burada yoxdur. 6 yoxdur. 10 yoxdur. Aha. Deməli B ilə S'nin çəkişməsini yazdıq. İndi bu aldığımız cevabı A ilə birləşdiririk. Bərabərdir. 4 ilə 5'i yazıram. A'nın elementlerini yazıram. 2, 3. 4'ü yazmıram. Çünkü bir defa yazmışam. Təkrar yazmıram. 5'i de yazmıram. Bir de 6. 1, 2, 3, 4. 1, 2, 3, 4. 5 tane. Bir de elementlerin sayını soruşur. Hayır, elə bu cevabı soruşur. 4, 5, 2, 3. Aha, 6 düzgün variantımız Y variantıdır. Növbəti sualımız 8-ci sualdır. Sual 8. Yine A çoxluğu 5,
6 5 7 de 5 7 9 11 13 B çokluğu 7 9 10 11 12 S çokluğu 7 9 11 13 14 A ile B'nin senin çeşişmesi. Deməli A'nın birleşme, B'nin senin çeşişmesi. Yine birinci haran yazılıb. Mörtəzənin içində. Mörtəzənin içində nədir? B'nin senin çeşişmesidir. Düzdür. B'nin senin çeşişme, yəni ortak olanlar deməkdir. B'de 7, S'de 7 yazdım. B'de 9, S'de 9 yazdım. B'de 11, S'de 11 yazıram. Her ikisinin ortak olan 12, burada da 13. Yine yazıram. Aha. İndi bunun A ile birleşmesi. Birleşme nədir? Birleşme birlikdə deməkdir. Bərabərdir. 7, 9, 11, 12. A'daçılar nədir? 5. 7'ni yazmıram. Çünkü bir dəfə yazmışıq. 9'du yazmıram. 11'di yazmıram. 13'ü yazıram. Bu hansı variantımızdadır? 7, 9, 11, 12, 13. 7, 9, 7, 9, 11. Aha, A variantımızdadır. Növbəti sualımız 9-cu sualdır. Uşaqlar, yine eyni bundan olduğuna göre yazmıram. 10-cu suala baxaq. A çoxluğu 61, 62, 63, 64. Çoxluğuna beraber olan çoxluğu tapın. Beraber çoxluqlar nədir? A çoxluğunun elementlerinin hamısı B çoxluğuna daxildirsə və yaxud B çoxluğunun elementlerinin hamısı A çoxluğuna daxildirsə A çoxluğu B çoxluğuna bərabərdir. Və yaxud belə də deyə bilərsiniz. A çoxluğunun içindəki elementlerin hamısı B çoxluğunda olmalıdır. Yerlər dəyişiklik ola bilər. Ancaq özləri eyni, sayları eyni, sadəcə yerləri dəyişik ola bilər. İndi baxırıq, burada A bəndində 61-62 var. Bizdə axı 63-64 də var, bu buna bərabər deyil axı. B bəndində 64-61 var, 62-63 yoxdur axı. Y bəndində 64-63-61-62, aha, hamısı var, sadəcə yerlər dəyişikdir. Dəyişik ola bilər. Düzgün variantımız Y variantıdır. 11-ci sualımıza baxaq. Bərabər çoxluq, yəni buradakı elementlərinin hamısı, bu variantlarda hansısa birinin içində olmalıdır. Yerlər də dəyişik ola bilər. Eyni də ola bilər, dəyişik də ola bilər. 8 var, 6 var, 4 var, 2 var. Deməli, düzgün variantımız D variantıdır. Aha, 13-ci sualımıza baxaq. 2 tap. Çoxluğuna bərabər olan çoxluğu tapın. K var, İ var, T var, A var, B var. Bax, burada K var, A var, B var. Amma İ yoxdur. Deməli, düzgün variantımız A variantıdır. Növbəti sualımız belədir. Aralıqların kəsişməsini tapın. Uşaqlar, bunu necə tapırıq? Bunu ədəd oxu ilə göstərmək olar. Belə. Baxın, birinci nədir? 7. 7-nin mörtəzəsi adi mörtəzə olduğuna görə uşaqlar 7-nin özü daxil deyil. Bunun dalmasını A buraxırıq. İkincimiz nədir? 12. 12. Ancaq bunun mörtəzəsi kvadratni olduğuna görə 12-nin özü daxildir. Dalmanın içi də qaradır. 7-dən 12-yə doğru ştrikləyirik. Bu qədər. Sonra 8, 12. Bax, 8,
Səkkizin dağılması qaradır. Çünki səkkizin özü daxildir. 12-yə kimi. İndi bizə deyir ki, kəsişməsini tapın. Kəsişmə nədir? Kəsişmə, uşaqlar, hər iki çoxluğun xətlərini, bu şitriklərin üst-üstə düşmə aralığıdır. Nədir? Üst-üstə düşmə aralığıdır. Üst-üstə düşmə aralığı hardan aradır? 8-dən 12-yə. 8-in mürtəzəsi nədir? Kvadratın mürtəzədir. 12-nin mürtəzəsi nədir? Həm qarası düşdü, həm də bura ağı düşdü. Düzgün variantımız C variantımızdır. Niyə C variantımızdır? Çünki burada 12-nin özü daxildir. Bizim misalımızın birində 12-nin özü daxildir, birində deyil. Yəni ki, 12 ola bilməz. Ona görə biz 12 olmayanı, yəni daxil olmayanı götürürük. Növbəti sualımız 14-cü sualdır. Sual belədir. Yenə kəsişməsini götürün deyir. Yenə aralıq çəkirik uşaqlar. 9-dan 16 tam 10-da 3-ə qədər. 9-dan 9-u göstərin buradan. 9-dan 16 tam 10-da 3-ə. 9-un özü daxildir. Çünki mürtəzəsi kvadratındır. Məsələn, biraz uzaldım. 16 tam 10-da 3. Bunun mürtəzəsi adi mürtəzədir. 9-dan 16 tam 10-da 3-ə kimi iştiriklədim. O birisi nədir? 9-dan 14 tam 10-da 3-ə qədər. 9-dan, hindi uşaqlar, burada 9-un özü daxil deyil. 9-dan 16 tam, yox, bu dəfə 14 tam 10-da 3-ə qədər. Aha, 14 tam 10-da 3-ə qədər. 9-dan iştirikləyirəm. Kəsişmə aralığı hara düşdü? Kəsişmə aralığı düşdü bizə 9. Yenə 9-un daxil olmayanı götürərəm. Çünki biri öz daxil olub, istəyir. Öz daxil olanı götürsəm, axı 9, o biri bərabərsizliyi deyir ki, daxil deyil. Ona görə mən daxil olmayanı götürürəm. 9-dan 14 tam 10-da 3-ə qədər olan aralığı götürürəm. Sonra növbəti sualımız 15-ci sualdır. 15-ci sualımız belədir. Mənfi sonsuzluq 14 və 8 tam 10-da 5 müsbət sonsuzluq. Mənfi sonsuzluq 14 yazın, bura yazıram 8, 10-da 5, burada yazım 14. 14-dən mənfi sonsuzluğa qədər heç bir də daxil deyil. İştirikləri, mənfi sonsuzluq qaradır, sonsuzluq bilmirəm. Sonra 8, 10-da 5-dən müsbət sonsuzluğa, yəni yenə bunu da bilmirik, hara kimdir, yəni sonsuzdur. Bizdən soruşur ki, kəsişmə aralığı, kəsişmə aralığı hara oldu? Üst-üstə düşən aralıq. 8 tam 10-da 5 ilə 14. Düzgün variantımız A variantındadır. 16-cı sualımıza baxaq. Mənfi sonsuzluq, mənfi 7, 10-da 3 və mənfi 9 tam 10-da 2 müsbət sonsuzluq. Yenə də doğru çəkirik. 0, mənfini buradan yazıram. Daxil deyil. İçini ağ buraxdım. Mənfi 7 tam 10-da 3-dən mənfi sonsuzluq. Belə, mənfi 9 tam 10-da 2-dən, burada da mürtəz, adi mürtəz olduğuna görə daxil deyil. Müsbət sonsuzluğa doğru. Bu da hara kimi gedir, bilmirik. Bizdən soruşur nəyini? Kəsişməsini. Kəsişmə nədir yenə? Eyni üst-üstə düşən aralıq. Mənfi 9 tam 10-da 2, mənfi 7 10-da 3. Düzgün variantımız C variantıdır. Növbəti sualımız 17-ci sualdır.
17. sualımız belədir. M bərabərdir 3, 6, 9, 12, 15, 18, 21. Çoxluğunun elementlərinin neçəsi 6-ya tam bölünür? 6-ya bölünənlər 1, 2, 3. Neçə nəsi oldu? 3 nəsi. Bizim variantımız B variantıdır. 18-ci sualımız belədir. K bərabərdir 125, 144, 253, 186, 243, 345. Çoxluğunun elementlərinin neçəsi 9-a tam bölünür? 9-a bölünmə əlaməti necədir? Ədədin rəqəmlərinin cəmi 9-a bölünürsə, həmin ədəd 9-a bölünür. 3, 8. Bu bölünmədir. 8, 9. Bu bölündü. 1-i bu. 7, 10 bölünmədir. 9, 15 bölünmədir. 6, 9 bölündü. 3, 7, 12 bölünmədir. Neçə dənə bölünən oldu? 2 dənə. İçdən hansı variantımızdadır? B variantındadır. Növbəti sualımız 19-cu sualdır. Sual belədir. A çoxluğu 2, 4, 5, 6. B çoxluğu 1, 2, 3, 4, 7. Birləşməsinin sayını tap. Yəni A birləşir B ilə. Aha. Bax, endə yazıram. Endə sayını göstərir. Birləşmə nədir? Birlikdə A çoxluğun elementlərinin hamısını yazıram. B çoxluğunda A'dan artıq olan nə varsa yazıram. Baxıram, burada 4, 4, 7. Artıq qalan nədir? 1, sonra 3, 7. 1, 2, 3, 4, 5, 6, 7. Deməli, neçə element oldu? 7 dənə. N bərabərdir 7. Düzgün variantımız A variantıdır. Növbəti sualımız 20-ci sualdır. 20-ci sualda da yenə birləşməni soruşur. Birləşdiririk, sonra isə sayırıq. Burada da oldu. Hərçində eyni olanları A'nı götürdüm. Hərçində eyni olanı götürmürəm. 10 dənə oldu. 21-ci sualda isə kəsişməsini soruşur. 21-ci sual. Kəsişmə. A'nın B'nin kəsişməsini say. 2, 4, 6, 8, 10. B çoxluğu. 1, 2, 3, 4, 5, 6. N A ilə B kəsişir. Bərabərdir. Kəsişmə nədir? Hər ikisində eyni olanlar. 2, 2 var. 4, 4 var. Sonra 6, 6 var. 10 yox. Neçə dənə oldu? 3 dənə. 3-dən hansı variantdadır? C variantındadır. Növbəti sualımız 22-ci sualdır. Yeni kəsişməni soruşur. Hər ikisində eyni olanlara baxırıq. Uşaqlar. Hər ikisində eyni olanlar hansılardır? Deməli, A'da da 2 var, B'də də 2 var. Yazırıq. Sonra 4, 4, 6, 6, 8 yoxdur, 10 yoxdur. Neçədən oldu? 1, 2, 3 dənə. 22-ci suala baxaq. 22-ci sual. Yenə kəsişməni soruşur bizdən. Kəsişməni soruşur. Deməli, 5 A'da var, B'də yoxdur. 8 A'da da var, B'də də var. 11 yoxdur, 14 yoxdur, 17 yoxdur, 20 var. Neçə dənədir? 2 dənə.
Düzgün variantımız A variantıdır. Növbəti sualımıza baxaq. 23-cü sualdır. 23-cü sualda yenə A burada M çoxluğu nədir? Birləşməni soruşur. Birləşmə nədir? A çoxluğun elementlərin hamısını yazırıq. B-də bundan artıq nə varsa onu yazırıq. Baxıram 6 var. 8 yoxdur. 10 yoxdur. 12 var. 14 yoxdur, 16 yoxdur. Deməli 1 2 3 4 5 6. Bir də burada xətt keçilməyənlər 7 8 9 10 11 dənə. Düzgün variantımız Y variantıdır. Növbəti sualımıza baxaq. Deməli Eylervin diaqramına görə A ilə B çoxluğunun birləşməsini tapın. Deməli, Eylervin dairəsinə görə uşaqlar, bu ortada duran kəsişmə hissədir. Kəsişmə hissi. Bu ortada duranlar həm A-ya aiddir, həm də B-yə aiddir. A çoxluğu üçün burada mən element düzəltsəm, bax, belə olur. 4, 5, 1, 2, 3. B çoxluğu üçün yazsam, 6, 7, 8... Bir də bunlar 1, 2, 3. Aha, birləşməsindir. A ilə B-nin birləşməsi. A üçün elementləri yazdım. Nə yazdım? 4, 5, 1, 2, 3. B üçün elementləri yazdım. Nə yazdım? 6, 7, 8. Birləşmə nə idi? A çoxluğun elementlərinin hamısını yazırdıq. B-də də bundan artıq qalanları yazırdıq. İndi A-nın B-nin birləşməsi belə yazıram. A-nı yazım 4, 5, 1, 2, 3. Aha, B-də bundan artıq olanlar nədir? 6, 7, 8. D, 8. Axtaraq 4, 5, 1, 2, 3, 4, 6, 7, 8. Düzgün variantımız B variantıdır. Yenə eyni qaydan soruşur bizdən. Bu həm A-ya, həm B-ya aiddir. Deməli, mən buranın hamısını yazıram. Bir də... B-ni yazıram, yəni birləşmə, birlikdə deməkdir. 2, 4, 6, 8, 10, bir də B-nin içləri 12, 14. Düzgün variantımız D variantıdır. Növbəti sualımız 26-cı sualdır. Yenə Eylervin diaqramına görə elementlərin sayını tapın. Bu da bir birləşməsinin sayını tapın. Yəni, hamısını soruşur bizdən. Sayını. 1, 2, 3, 4, 5, 6, 7, 8 dənə. Deməli, C variantı. Yenə 27-ci sualda yenə bizdən birləşməni soruşur sayını. Yəni, 1, 2, 3, 4, 5, 6, 7, 8 D variantı. 28-ci sualımızda isə çoxluqların fərqini soruşur. Fərq nədir? Fərq dedikdə uşaqlar belə yazılır. Fərq işarəsi belədir. Yazaq. M bərabərdir. 2, 3, 4, 5, 6, 7. N bərabərdir. 2, 5, 8, 9, 10. Aha. A, M ilə N-in fərqi. Bərabərdir. Birinci uşaqlar, hər ikisində eyni olanlardan xətt keçirik. 3 burada yoxdur, 4 yoxdur, 5 var. 6 yoxdur, 7 yoxdur. Aha, indi baxın, birinci hansı hərfdir? M hərfidir. Ona görə birinci hərf hansı hərfdirsə, həmən çoxluqda qalan elementləri yazırıq. 3, 4, 6, 7. Deməli, fərqi nə oldu? 3, 4, 6, 7. Düzgün variantımız Y variantıdır. 29-cu sualda isə B ilə A-nın fərqini soruşur. B ilə A-nın fərqini. Aha, A çoxluğu 1, 2, 3, 4, 5, 6. B çoxluğu 6, 2, 8, 4, 9. Yenə hər ikisində olanlardan xətt keçirəm. 2, 4, 6,
Düzdür, elə bunlar idi. Birinci hansı hərfdir? B hərfidir. B-də xətt çəkilməyib qalanları yazıram. 8, 9. Deməli, B ilə A-nın fərqi nə imiş? 8, 9. 29-da C variantıdır. 30-cu suala baxırıq yenə. 30-cu sualda. Eyni bu sualdan uşaqlar. M ilə N-in fərqi. Birinci N cəlibdir. Deməli, M çoxluğuna veribdir. 2, 4, 6, 8, 10. N çoxluğuna veribdir. 1, 2, 3, 7, 8, 11. Aha, eyni olanlardan xətt keçirəm. 2, 2. Sonra 4 burada yoxdur, 6 yoxdur, 8. Aha, belə. M ilə N. Nəyisə o N ilə N fərqi. Bax, belə. Birinci nədir? N. Ona görə N-də qalanları yazıram. 1, 3, 7, 1, 3, 7, 11. 4 dənə. Sayın soruşunu, elə özünü soruşun. 1, 3, 7, 11. Düzgün variantımız D variantıdır. 32-ci sualda ancaq bizdən sayın soruşur. 32-ci sualda bizdən sayın soruşur. A çoxluğu 3, 6, 9, 12, 15. B çoxluğu 1, 3, 4, 5, 6, 9. N, A ilə B-nin fərqini tapın. Yəni sayını. Yenə hər sində eyni olanlardan xətt keçirəm. 6, 6, 9. Burada yoxdur. Birinci nədir? A-dır. A-da qalanlar yəni. 12, 15, 2 dənə. Deməli, N-yə bərabər imiş, 2-yə bərabərdir. Videonu bəyənirsinizsə, kanalımıza abunə olun uşaqlar. Video haqqında öz fikirlərinizi yazın. Sizin fikirləriniz mənim üçün çox dəyərlidir. Sağ olun, özünüzə yaxşı baxın. Salam uşaqlar, hər vaxtınız xeyir. Bugün sizə izah edəcəyim test çoxluqlar, birləşmələr və ehtimal nəzəriyyəsidir. Birləşmə nədir? Birləşmə dedikdə A ilə B çoxluğun elementlərinin birlikdə yazılmasıdır. Yəni A çoxluğun elementlərini yazırıq, B-də artıq nə varsa A çoxluğundan onların hamısını yazmaq lazımdır. Məsələn, birinci sualımızda elə A ilə B-nin birləşməsini soruşur. Demisalın özünü köçürmürəm. Birinci nədir? A-dır. A çoxluğun elementlərinin hamısını yazıram. 3 5, 10, 12, 18. Sonra başlayıram B-dəkiləri yazmağa. Ancaq A-da olanları, B-də təkrar olanları yazmıram. Bax, birinci 5-dir. Biz A-da da 5 var idi, yazmırıq. Sonra 13-dür. A-da 13 yox idi, yazıram. 8, baxıram, A-da 8 var idi mi? Yox, yoxdur, yazıram. 12, A-da yazmışam, təkrar yazmıram. Sonra baxıram 14. A-da var idi mi? Yoxdur. Yazıram. 18 A-da var idi mi? Var idi. Ona görə yazmıram. Cavablara baxıram. 3, 5, 12, 10, 18, 13, 8, 14. Düzgün variantımız A variantıdır. Növbəti sualımız yenə A ilə B-nin birləşməsini soruşur. Yenə A-nın elementlərinin hamısını yazıram. A birləşir. B. Ağzı yuxarı doğru olanda birləşmə işarəsi, ağzı aşağı doğru olanda isə kəsişmə işarəsini bildirir. A-nın elementlərini yazım. 20, 30. Sonra başlayıq B-dəkiləri yazmaq. Ancaq A-da yazdıqlarımızı təkrar yazmırıq. 2. Baxırıq A-da yazmışıq mı? Yox, yazıram. 3. A-da yazmışıq mı? Yox, yazıram. 5 A-da var idi, yazmıram. 15 A-da olmadığına görə yazıram. 30 A-da da olduğuna görə yenə yazmıram.
Axtarım. 1, 5, 20, 30, 2, 3, 15. Düzgün variantımız B variantıdır. Növbəti sualımız belədir. Yenə A çoxluğun elementlərini, B çoxluğun elementlərini verib bizə. İndi isə işarəni belə verib. Bu, yəni A-nın B çoxluğunun elementlərinin kəsişməsidir. Kəsişmə nədir? Hər ikisində eyni olanların altından xətt keçirir. Yəni, hər ikisində eyni olanları götürürük. Xətt keçdiyimiz ədədləri götürüb yazırıq. A-da 10 var, B-də də 10 var. A-da 20 var, B-də də 20 var. A-da 30 var, B-də yoxdur. 40 var, yoxdur. 50 var, yoxdur. Deməli, hər ikisində eyni olan nədir? 10, 20. A-na B-nin kəsişməsi 10 ilə 20-dir. Yenə 4-cü sualda kəsişməni soruşur. 4-cü sualımız yenə kəsişmədir. 1, 2, 3, 4, 8-ə kimidir A çoxluğun elementləri? 1-dən 8-ə kimidir? 3, 4, 5, 6, 7, 8. B çoxluğun elementləri? 5 çoxluğun elementləri 2, 3, 4, 6-dır. Kəsişmə dedik nədir? Hər ikisində eyni olanlardır. Bərabərdir. Burada da 2 var, burada da 2 var. Yazıram. 3, 3 yazıram. 4, 4 yazıram. 6, 6 yazıram. Deməli, kəsişməsi 2, 3, 4, 6. Düzgün variantımız D variantıdır. Növbəti sualımız 5-ci sualdır. 5-ci sualımız belədir. A çoxluğu 1, 2, 3, 4, 5. B çoxluğu 6, 3, 7, 5. C çoxluğu 1, 3, 5. A birləşir, B ilə kəsişir C-nə. Uşaqlar, əməllər sırasında birinci haranı həll edirdik? Mürtəzənin içini düzdür. Burada da birinci biz mürtəzənin içini etməliyik. Mürtəzənin içində nədir? A ilə B-nin birləşməsidir. Birləşməni yazanda dedik, necə yazırıq? A çoxluğun elementlərinin hamısını yazırıq. 2, 3, 4, 5. Sonra B-də A-dan artıq nə varsa yazırıq. 6 A-da olmadığına görə yazıram. 3 A-da var, yazmıram. 7 A-da olmadığına görə yazıram. 5 də A-da olduğuna görə yazmıram. Sonra C ilə kəsişməsi. Bu çoxluğun elementləri ilə C-nin elementlərini baxıram. Kəsişmə, yəni hər ikisində eyni olanları götürürəm. Baxaq. C-də də 1 var. Burada da 1 var. Deməli, 1-i 1-dir. C-də 3. Burada da 3. 1-i 3-dür. C-də 5. Burada da 5. Deməli, 1-i də 5-dir. Birinci nə etdiyim? Mürtəzənin içində A ilə B-nin birləşməsini tapdıq. Sonra A ilə cavabı C ilə kəsişdirdik. 1, 3, 5. Düzgün variantımız Y variantıdır. Növbəti sualımız deməli 6-cı sualdır. Yenə eyni sualdan uşaqlar. A çoxluğunun elementlərini verib bizə 3, 4, 5 3, 4 5, 6 B çoxluğunun elementlərini verib bizə 2, 3, 5 5, 7, 8, 9. C çoxluğun elementlərini verib bizə 1, 3, 5, 6, 10. Aha, bizdən soruşur yenə A ilə B-nin birləşməsi, C ilə kəsişməsi. Birinci yenə A çoxluğuna B çoxluğunun elementlərini birlikdə yazırıq. Birinci A çoxluğunun elementlərini yazırıq 3, 4, 5, 6. Birləşmiş arası birlikdə deməkdir. Sonra başlayırıq B-ni yazma. A-da 2 yox idi axı. Bunu da yazdım.
Sonra 3 var idi yazmıram. 5 var idi yazmıram. 7 yazıram. Çünkü A da yok idi. 8 A da yok idi. 9 A da yok idi. Bunları yazdım. İndi yazırıq S ilə kəsişməsi. Baxırıq ki, bunların hansı S'de var. 3 burada da var, S'de de var. Deməli, biri 3'dür. 5 S'de de var, burada da var. Biri 5'dir. 6 S'de de var, burada da var. Biri 6'dır, 10 yok. Elə bu qədər. 3, 5, 6. Düzgün variantımız C variantıdır. Növbət sual 7-ci sualımızdır. 7-ci sualımız belədir. Yenə A çoxluğu 2, 3, 4, 5, 6, B çoxluğu 4, 8, 5, 9, 6, C çoxluğu 1, 4, 7, 5, 10'dur. Aha, bizden ne soruşur? Bizden A'nın B ile S'nin çeşitmesinin birleşmesini soruşur. Yine uşaqlar, birinci biz buradan A'nın elementlerine değmirik. Bu kaldı. B ile S'nin çeşitmesini yazır. Çeşitme nedir? Her sindeyin olanlar 4 var. Sonra 8 yoxdur, 5 var hər ikisində, hər ikisində eyni olanları götürürük. 9 burada var, burada yoxdur, 6 yoxdur, 10 yoxdur. Aha, deməli B ilə C-nin kəsişməsini yazdıq. İndi bu aldığımız cavabı A ilə birləşdiririk. Bərabərdir. 4 ilə 5-i yazıram. A-nın elementlərini yazıram. 2, 3. 4'ü yazmıram. Çünkü bir defa yazmışam. Təkrar yazmıram. 5'i de yazmıram. Bir de 6. 1, 2, 3, 4. 1, 2, 3, 4. 5 tane. Bir de elementlerin sayını soruşuyorum. Hayır. Elə bu cevabı soruşuyorum. 4, 5, 2, 3. Aha 6. Düzcü variantımız Y variantıdır. Növbəti sualımız 8-ci sualdır. Sual 8. Yenə A çoxluğu 5, 6, 5, 8, 5, 7-dir. Aha, 5, 7, 9, 11, 13. B çoxluğu 7, 9, 10, 11, 12. S çoxluğu 7, 9, 11, 12, 14. A ile B ile S'nin kəsişməsi. Deməli, A ile birləşmə, B ile S'nin kəsişməsi. Yenə birinci haran yazılıb, mörtəzənin içindir. Mürtəzənin içində nədir? B ilə S-nin kəsişməsidir. Düzdür. B ilə S-nin kəsişmə, yəni ortak olanlar deməkdir. B-də 7, S-də 7 yazdım. B-də 9, S-də 9 yazdım. B-də 11, S-də 11 yazıram. Hər ikisinin ortak olan 12, burada da 13. Yenə yazıram. Aha. İndi bunun A ilə birləşməsi. Birləşmə nədir? Birləşmə birlikdə deməkdir. Bərabərdir. 7, 9, 11, 12. A-dakılar nədir? 5. 7-ni yazmıram. Çünki bir dəfə yazmışıq. 9-du yazmıram. 11-di yazmıram. 13-ü yazıram. Bu hansı variantımızdadır? 7, 9, 11, 12, 13, 7, 9, 7, 9, 11. Aha, A variantımızdadır.
Növbət sualımız 9-cu sualdır. Uşaqlar, yenə eyni bunlar olduğuna görə yazmıram. 10-cu suala baxaq. A çoxluğu 61, 62, 63, 64. Çoxluğuna bərabər olan çoxluğu tapın. Bərabər çoxluqlar nədir? A çoxluğunun elementlərinin hamısı B çoxluğuna daxildirsə və yaxud B çoxluğunun elementlərinin hamısı A çoxluğuna daxildirsə, A çoxluğu B çoxluğuna bərabərdir. Və yaxud belə də deyə bilərsiniz. A çoxluğunun içindəki elementlərin hamısı B çoxluğunda olmalıdır. Yerləri dəyişiklik ola bilər. Ancaq özləri eyni, sayları eyni, sadəcə yerləri dəyişiklik ola bilər. İndi baxırıq, burada A bəndində 61-62 var. Bizdə axı 63-64 də var. Bu, buna bərabər deyil axı. B bəndində 64-61 var. 62-63 yoxdur axı. Y bəndində 64-63-61-62. Aha, hamısı var. Sadəcə yerlə dəyişikdir. Dəyişik ola bilər. Düzgün variantımız Y variantıdır. 11-ci sualımıza baxaq. Bərabər çoxluq, yəni buradakı elementlərinin hamısı bu variantlarda hansısa birinin içində olmalıdır. Yerlər dəyişik ola bilər. Eyni də ola bilər, dəyişik də ola bilər. 8 var, 6 var, 4 var, 2 var. Deməli, düzgün variantımız D variantıdır. Aha, 12-ci sualınıza baxaq. 2 tap. Çoxluğuna bərabər olan çoxluğu tapın. K var, İ var, T var, A var, B var. Bax, burada K var, A var, B var. Amma İ yoxdur. Deməli, düzgün variantımız A variantıdır. Növbəti sualımız belədir. Aralıqlarının kəsişməsini tapın. Uşaqlar, bunu necə tapırıq? Bunu ədəd oxu ilə göstərmək olar. Belə. Baxın, birinci nədir? 7. 7-nin mürtəzəsi adi mürtəzə olduğuna görə uşaqlar, 7-nin özü daxil deyil. Bunun damasını A buraxırıq. İkincimiz nədir? 12. 12. Ancaq bunun mürtəzəsi kvadratni olduğuna görə 12-nin özü daxildir. Damanın içi də qaradır. 7-dən 12-yə doğru şitrikləyirik. Bu qədər. Sonra 8-12. Bax, 8. 8-in dağılması qaradır. Çünki 8-in özü daxildir. 12-yə kimi. İndi bizə deyir ki, kəsişməsini tapın. Kəsişmə nədir? Kəsişmə, uşaqlar, hər iki çoxluğun xətlərini, bu şitriklərin üst-üstə düşmə aralığıdır. Nədir? Üst-üstə düşmə aralığıdır. Üst-üstə düşmə aralığı hardan aradı? 8-dən 12-yə. 8-in mürtəzəsi nədir? Kvadratlı mürtəzədir. 12-nin mürtəzəsi nədir? Həm qarası düşdü, həm də bura ağı düşdü. Düzgün variantımız C variantımızdır. Niyə C variantımızdır? Çünki burada 12-nin özü daxildir. Bizim misalımızın birində 12-nin özü daxildir, birində deyil. Yəni ki, 12 ola bilməz. Ona görə biz 12 olmayanı, yəni daxil olmayanı götürürük. Növbəti sualımız 14-cü sualdır. Sual belədir. Yenə kəsişməsini götürün deyir. Yenə aralıq çəkirik uşaqlar. 9-dan 16 tam 10-da 3-ə qədər. 9-dan 9-u göstərim buradan. 9-dan 16 tam 10-da 3-ə qədər. 9-un özü daxildir. Çünki mürtəzəsi kvadratlıdır. Məsələn, biraz uzaldım. 16 tam 10-da 3. Bunun mürtəzəsi adi mürtəzədir. 9-dan 16 tam 10-da 3-ə kimi iştiriklədim. O birisi nədir? 9-dan 14 tam 10-da 3-ə qədər. 9-dan, indi uşaqlar, burada 9-un özü daxil deyil.
9'dan 16 tam. Yok, bu defa 14 tam, onda 3'e gider. Aha, 14 tam, onda 3'e gider. 9'dan iştirikleyelim. Çeşme aralığı hara düştü? Çeşme aralığı düştü bize 9. Yine 9'un daxil olmayanını götürürüm. Çünkü biri öz daxil olur. İşte öz daxil olanı götürsem, axı 9 o biri bərabərsizliyi deyir ki, daxil deyil. Ona göre mən daxil olmayanı götürürüm. 9'dan 14 tam, onda 3'e kadar olan aralığı götürürüm. Sonra növbəti sualımız 15. sualdır. 15. sualımız belədir. Mənfi sonsuzluq 14 ve 8 tam, onda 5 müsbət sonsuzluq. Aha. Mənfi sonsuzluq 14 yazın, buraya yazıram 8, onda 5. Burada yazım 14. 14'ten mənfi sonsuzluğa kadar heç bir de daxil deyil. Mənfi sonsuzluk aradı. Sonsuzluk bilmirəm. Sonra 8, onda 5'den müsbət sonsuzluğa. Yəni yenə bunu da bilmirik. Hara şimdi? Yəni sonsuzdur. Bizdən soruşur ki, kəsişmə aralığı. Kəsişmə aralığı hara oldu? Üst-üstə düşən aralıq. 8 tam, onda 5 ilə 14. Düzgün variantımız A variantındadır. 16. sualımıza baxaq. Mənfi sonsuzluq mənfi 7, onda 3 ve mənfi 9 tam, onda 2 müsbət sonsuzluq. Aha, yine de doğru çeşidi 0. Mənfini buradan yazıram. Daxil deyil. İçini ağ bıraxtım. Mənfi 7 tam, onda 3'den mənfi sonsuzluq. Belə mənfi 9 tam, onda 2'den, burada da mürtəz, adi mürtəz olduğuna göre daxil deyil, müsbət sonsuzluğa doğru. Bu da hara çimcidir, bilmirik. Bizden soruşur neyini? Kəsişməsini. Kəsişmə nədir yine? Eyni üst üste düşen aralık. Mənfi 9 tam, onda 2. Mənfi 7, onda 3. Düzgün variantımız C variantıdır. Növbəti sualımız 17. sualdır. 17. sualımız belədir. M bərabərdir 3, 6, 9, 12, 15, 18, 21. Çoxluğunun elementlerinin neçəsi 6'ya tam bölünür? 6'ya bölünürler. 1, 2, 3. Neçə dənəsi oldu? 3 dənəsi. Düzgün variantımız B variantıdır. 18. sualımız belədir. K bərabərdir 125, 144, 253. 186, 243, 345. Çoxluğunun elementlerinin içerisi 9'a tam bölünür. 9'a bölünme əlaməti necədir? Ədədin rəqəmlərinin cəmi 9'a bölünürsə, həmin ədəd 9'a bölünür. 3, 8. Bu bölünmədir. 8, 9. Bu bölündü. Biri bu. 7, 10 bölünmədi. 9, 15 bölünmədi. 6, 9 bölündü. 3, 7, 12 bölünmədi. Neçə dənə bölünən oldu? 2 dənə. 2 dənə hansı variantımızdadır? B variantındadır. Növbəti sualımız 19. sualdır. Sual belədir. A çoxluğu 2, 4, 5, 6. B çoxluğu 1, 2, 3, 4, 7. Birləşməsinin sayını tap. Yəni A birləşir B ilə. Aha. Bax, N-də yazıram. N-də sayını göstərir. Birləşmə nədir? Birlikdə A çoxluğun elementlərinin hamısını yazıram.
B çubuğunda A'dan artıq olan nə varsa yazıram. Baxıram, burada 4, 4, 7. Artıq qalan nədir? 1, sonra 3, 7. 1, 2, 3, 4, 5, 6, 7. Deməli, neçə element oldu? 7 dənə. N bərabərdir 7. Düzgün variantımız A variantıdır. Növbəti sualımız 20-ci sualdır. 20-ci sualda da yenə birləşməni soruşur. Birləşdiririk, sonra isə sayırıq. Burada da oldu. Hərçində eyni olanları A-nı götürdüm. Hərçində eyni olanı götürmürəm. 10 dənə oldu. 21-ci sualda isə kəsişməsini soruşur. 21-ci sual. Kəsişmə. A-nın B-nin kəsişməsini say. 2, 4, 6, 8, 10. B çoxluğu. 1, 2, 3, 4, 5, 6. N A-nın B kəsişir. Bərabərdir. Kəsişmə nədir? Hər ikisində eyni olanlar. 2, 2 var. 4, 4 var. Sonra 6, 6 var. 10 yox. Neçədən oldu? 3 dənə. 3 dənə hansı variantdadır? C variantındadır. Növbəti sualımız 22-ci sualdır. Yeni kəsişməni soruşur. Hər ikisində eyni olanları baxırıq görək uşaqlar. Hər ikisində eyni olanlar hansılardır? Deməli A-da da 2 var, B-də də 2 var. Yazırıq. Sonra 4, 4, 6, 6, 8 yoxdur, 10 yoxdur. Neçədən oldu? 1, 2, 3 dənə. 22-ci suala baxaq. 22-ci sual. Yenə kəsişməni soruşur bizdən. Kəsişməni soruşur. Deməli, 5 A-da var, B-də yoxdur. 8 A-da da var, B-də də var. 11 yoxdur. 14 yoxdur. 17 yoxdur. 20 var. Neçə dənədir? 2 dənə. Düzgün variantımız A variantıdır. Növbəti sualımıza baxaq. 23-cü sualdır. 23-cü sualda yenə A burada M çoxluğu ilə birləşməni soruşur. Birləşmə nədir? A çoxluğun elementlərinin hamısını yazırıq. B-də bundan artıq nə varsa onu yazırıq. Baxıram 6 var. 8 yoxdur. 10 yoxdur. 12 var. 14 yoxdur. 16 yoxdur. Deməli 1 2 3 4 5 6. Bir də burada xətt keçilməyənlər 7 8 9 10 11 dənə. Düzgün variantımız Y variantıdır. Növbəti sualımıza baxaq. Deməli, Eylervin diaqramına görə A ilə B çoxluğunun birləşməsini tapın. Deməli, Eylervin dairəsinə görə uşaqlar, bu ortada duran kəsişmə hissədir. Kəsişmə hissi. Bu ortada duranlar həm A-ya aiddir, həm də B-ya aiddir. A çoxluğu üçün burada mən element düzəltsəm, bax, belə olur. 4, 5, 1, 2, 3. B çoxluğu üçün yazsam, 6, 7, 8, bir də bunlar. 1, 2, 3. Aha, birləşməsindir. A ilə B-nin birləşməsi. A üçün elementləri yazdım. Nə yazdım? 4, 5, 1, 2, 3. B üçün elementləri yazdım. Nə yazdım? 6, 7, 8. Birləşmə nə idi? A çoxluğun elementlərinin hamısını yazırdıq. B-də də bundan artıq qalanları yazırdıq. İndi A-nın B-nin birləşməsi belə yazıram. A-nı yazdım. 4, 5, 1, 2, 3. Aha, B-də bundan artıq olanlar nədir? 6, 7, 8.
8 axtaraq 4 5 1 2 3 4 6 7 8 düzgün variantımız B variantıdır. Yine eyni qaydanı soruşur bizden. Bu həm A'ya, həm B'ye aiddir. Deməli, mən buranın hamısını yazıram. Bir də B'ni yazıram. Yəni, birləşmə, birlikdə deməkdir. 2, 4, 6, 8, 10. Bir də B'nin içilər. 12, 14. Düzgün variantımız D variantıdır. Növbəti sualımız 26-cı sualdır. Yeni eylərimin diagramlıcı elementlərin sayını tapın. Bu da bir birləşməsinin sayını tapın. Yəni, hamısını soruşur bizdən. Sayını. 1, 2, 3, 4, 5, 6, 7, 8 dənə. Deməli, C variantı. Yenə 27-ci sualda yenə bizdən birləşməni soruşur. Sayını, yəni 1, 2, 3, 4, 5, 6, 7, 8, D variantı. 28-ci sualımızda isə çoxluqların fərqini soruşur. Fərq nədir? Fərq dedikdə uşaqlar belə yazılır. Fərq işarəsi belədir. Yazaq. M bərabərdir 2, 3, 4, 5, 6, 7. N bərabərdir 2, 5, 8, 9, 10. Aha. A, M ilə N-in fərqi bərabərdir. Birinci uşaqlar, hər ikisində eyni olanlardan xətt keçirik. 3 burada yoxdur, 4 yoxdur, 5 var. 6 yoxdur, 7 yoxdur. Aha, indi baxın, birinci hansı hərfdir? M hərfidir. Ona görə birinci hərf hansı hərfdirsə, həmən çoxluqda qalan elementləri yazırıq. 3, 4, 6, 7. Deməli, fərqi nə oldu? 3, 4, 6, 7. Düzgün variantımız Y variantıdır. 29-cu sualda isə B ilə A'nın fərqini soruşur. B ilə A'nın fərqini. Aha. A çoxluğu 1, 2, 3, 4, 5, 6. B çoxluğu 6, 2, 8, 4, 9. Yine her ikisində olanlardan xətt keçirəm. 2, 4, 6, düzdür. Belə bunlar idi. Birinci hansı hərfdir? B hərfidir. B-də xətt keçirməyib qalanları yazıram. 8, 9. Deməli, B ilə A-nın fərqi nə imiş? 8, 9. 29-da C variantıdır. 30-cu suala baxırıq yenə. 30-cu sualda. Eyni bu sualdan uşaqlar. M ilə N-in fərq. Birinci N cəlibdir. Deməli, M çoxluğuna veribdir. 2, 4, 6, 8, 10. N çoxluğuna veribdir. 1, 2, 3, 7, 8, 11. Aha. Eyni olanlardan xətt keçirəm. 2, 2. Sonra 4 burada yoxdur. 6 yoxdur. 8. Aha. Belə. M ilə nəyə soruşur? N ilə N-in fərqi. Bax, belə. Birinci nədir? N-dir. Ona görə N-də qalanları yazıram. 1, 3, 7, 1, 3, 7, 11. 4 dənə. Sayını soruşulur, elə özünü soruşur. 1, 3, 7, 11. Düzgün variantımız D variantıdır. 32-ci sualda ancaq bizdən sayını soruşur. 32-ci sualda bizdən sayını soruşur. A çoxluğu 3, 6, 9, 12, 15. B çoxluğu 1, 3, 4, 5, 6, 9. N, A ile B'nin fərqini tapın. Yəni sayını.
Yine hepsinde eyni olanlardan xətt çəkirəm. 6, 6, 9. Burada yoxdur. Birinci nədir? A'dır. A'da qalanlar yəni. 12, 15. 2 dənə. Deməli, eyniyə bərabər imiş. 2-yə bərabərdir. Videonu bəyənirsinizsə, kanalımıza abunə olun uşaqlar. Video haqqında öz fikirlərinizi yazın. Sizin fikirləriniz. Salam uşaqlar, hər vaxtınız xeyir. Bugün sizə izah edəcəyim test çoxluqlar, birləşmələr və ehtimal nəzəriyyəsidir. Birləşmə nədir? Birləşmə dedikdə A ilə B çoxluğun elementlərinin birlikdə yazılmasıdır. Yəni A çoxluğun elementlərini yazırıq, B-də artıq nə varsa A çoxluğundan onların hamısını yazmaq lazımdır. Məsələn, birinci sualımızda elə A ilə B-nin birləşməsini soruşur. Demisalın özünü köçürmürəm. Birinci nədir? A'dır. A çoxluğun elementlərinin hamısını yazıram. 3, 5, 10, 12, 18. Sonra başlayıram B-dəkiləri yazmağa. Ancaq A'da olanları, B-də təkrar olanları yazmıram. Bax, birinci 5-dir. Biz A'da da 5 var idi, yazmırıq. Sonra 13-dür. A'da 13 yox idi, yazıram. 8. Baxıram, A'da 8 var idi mi? Yox, yoxdur, yazıram. 12. A'da yazmışam, təkrar yazmıram. Sonra baxıram, 14. A'da var idi mi? Yoxdur, yazıram. 18. A'da var idi mi? Var idi. Ona görə yazmıram. Cavablara baxıram, 3, 5, 12, 10, 18, 13, 8, 14. Düzgün variantımız A variantıdır. Növbəti sualımız yenə A ilə B-nin birləşməsini soruşur. Yenə A-nın elementlərinin hamısını yazıram. A birləşir. B ağzı yuxarı doğru olanda birləşmə işarəsi, ağzı aşağı doğru olanda isə kəsişmə işarəsini bildirir. A-nın elementlərini yazım. 20, 30. Sonra başlayır B-dəkiləri yazma. Ancaq A-da yazdıqlarımızı da təkrar yazmırıq. 2. Baxırıq, A'da yazmışıq mı? Yox, yazıram. 3. A'da yazmışıq mı? Yox, yazıram. 5. A'da var idi, yazmıram. 15. A'da olmadığına görə yazıram. 30. A'da da olduğuna görə yenə yazmıram. Axtarım. 1, 5, 20, 30, 2, 3, 15. Düzgün variantımız B variantıdır. Növbəti sualımız belədir. Yenə A çoxluğun elementlərini, B çoxluğun elementlərini verib bizə. İndi isə işarəni belə verib. Bu, yəni A-nın B çoxluğun elementlərinin kəsişməsidir. Kəsişmə nədir? Hər ikisində eyni olanların altından xətt keçirik. Yəni, hər ikisində eyni olanları götürürük. Xətt keçdiyimiz ədədləri götürüb yazırıq. A-da 10 var, B-də də 10 var. A-da 20 var, B-də də 20 var. A'da 30 var, B'də yoxdur. 40 var, yoxdur. 50 var, yoxdur. Deməli, hər ikisində eyni olan nədir? 10, 20. A'na B'nin kəsişməsi 10 ilə 20'dir. Yenə 4-cü sualda kəsişməni soruşur. 4-cü sualımız yenə kəsişmədir. 1, 2, 3, 4, 8-ə kimidir A çoxluğun elementləri? 1-dən 8-ə kimidir. 3, 4, 5, 6, 7, 8. B çoxluğun elementləri. B çoxluğun elementləri 2, 3, 4, 6-dır. Kəsişmə dedik nədir? Hər ikisində eyni olanlardır. Bərabərdir. Burada da 2 var, burada da 2 var. Yazıram. 3, 3 yazıram, 4, 4 yazıram, 6, 6 yazıram. Deməli, kəsişməsi 2, 3, 4, 6. Düzgün variantımız D variantıdır. Növbəti sualımız 5-ci sualdır. 5-ci sualımız belədir. A çoxluğu 1, 2, 3, 4, 5. B çoxluğu 6, 3, 7, 5.
C çoxluğu 1, 3, 5. A birləşir, B ilə kəsişir C-ni. Uşaqlar, əməllər sırasında birinci haranı həll edirik? Mörtəzənin içini, düzdür. Burada da birinci biz mörtəzənin içini etməliyik. Mörtəzənin içində nədir? A ilə B-nin birləşməsidir. Birləşməni yazanda dedik, necə yazırıq? A çoxluğun elementlərinin hamısını yazırıq. 2, 3, 4, 5. Sonra B-də A-dan artıq nə varsa yazırıq. 6 A-da olmadığına görə yazıram. 3 A-da var, yazmıram. 7 A-da olmadığına görə yazıram. 5 də A-da olduğuna görə yazmıram. Sonra C ilə kəsişməsi. Bu çoxluğun elementləri ilə C-nin elementlərini baxıram. Kəsişmə, yəni hər ikisində eyni olanları götürürəm. Baxaq. C-də də 1 var. Burada da 1 var. Deməli, 1-i 1-dir. C-də 3. Burada da 3. 1-i 3-dür. C-də 5. Burada da 5. Deməli, 1-i də 5-dir. Birinci nə etdiyim? Mörtəzənin içində A ilə B-nin birləşməsini tapdıq. Sonra A ilə cavabı C ilə kəsişdirdik. 1, 3, 5. Düzgün variantımız Y variantıdır. Növbəti sualımız deməli 6-cı sualdır. Yenə eyni sualdan uşaqlar. A çoxluğunun elementlərini verib bizə 3, 4, 5, 3, 4, 5, 6. B çoxluğunun elementlərini verib bizə 2, 3, 5, 5, 7, 8, 9. C çoxluğunun elementlərini verib bizə 1, 3, 5, 6, 10. Aha, bizdən soruşur yenə A ilə B-nin birləşməsi, C ilə kəsişməsi. Birinci yenə A çoxluğuna B çoxluğunun elementlərini birlikdə yazırıq. Birinci A çoxluğunun elementlərini yazırıq. 3, 4, 5, 6. Birləşmiş arası birlikdə deməkdir. Sonra başlayırıq B-ni yazma. A-da 2 yox idi axı. Bunu da yazdım. Sonra 3 var idi yazmıram. 5 var idi yazmıram. 7 yazıram. Çünki A-da yox idi. 8 A-da yox idi. 9 A'da yox idi. Bunları yazdım. İndi yazırıq C ilə kəsişməsi. Baxırıq ki, bunların hansı C-də var. 3 burada da var, C-də də var. Deməli, 1-i 3-dür. 5 C-də də var, burada da var. 1-i 5-dir. 6 C-də də var, burada da var. 1-i 6-dır, 10 yox. Elə bu qədər. 3, 5, 6. Düzgün variantımız C variantıdır. Növbəti sual 7-ci sualımızdır. 7-ci sualımız belədir. Yenə A çoxluğu 2, 3, 4, 5, 6, B çoxluğu 4, 8, 5, 9, 6, C çoxluğu 1, 4, 7, 5, 10'dur. Aha, bizden ne soruşur? Bizden A'nın B ile C'nin kesişmesinin birleşmesini soruşur. Yine uşaqlar, birinci biz buradan A'nın elementlerine değmirik. Bu kaldı. B ile C'nin kesişmesini yazır. Kesişme nedir? Her sindeyin olanlar. 4 var. Sonra 8 yoxdur. 5 var. Hər ikisində eyni olanları götürürük. 9 burada var, burada yoxdur. 6 yoxdur, 10 yoxdur. Aha. Deməli B ilə C-nin kəsişməsini yazdıq. İndi bu aldığımız cavabı A ilə birləşdiririk. Bərabərdir. 4 ilə 5-i yazıram. A'nın elementlerini yazıram. 2, 3. 4'ü yazmıram. Çünkü bir defa yazmışam. Tekrar yazmıram. 5'i de yazmıram. Bir de 6. 1, 2, 3, 4.
1, 2, 3, 4, 5 tane. Ve elimizden sayını soruşur. Hayır, elin bu cevabı soruşur. 4, 5, 2, 3, aha 6 düzü variantımız, Y variantıdır. Növbəti sualımız 8-ci sualdır. Sual 8. Yenə A çoxluğu 5, 6, 5, 8, 5, 7-dir. Aha, 5, 7, 9, 11, 13. B çoxluğu 7, 9, 10, 11, 12. C çoxluğu 7, 9, 11, 12, 14. A ile B ile C'nin kesişmesi. Deməli, A ile birləşmə, B ile C'nin kesişmesi. Yine birinci haran yazılır. Mörtəzənin içində. Mörtəzənin içində nədir? B ile C'nin kesişmesidir. Düzdür. B ile C'nin kesişmesi, yəni ortak olanlar deməkdir. B'də 7, C'də 7 yazdım. B'də 9, C'də 9 yazdım. B'də 11, C'də 11 yazıram. Hepsinin ortak olan 12, burada da 13. Yenə yazıram. Aha, indi bunun A ilə birləşməsi. Birləşmə nədir? Birləşmə birlikdə deməkdir. Bərabərdir 7, 9, 11, 12. A'daçılar nədir? 5. 7'ni yazmıram. Çünki bir dəfə yazmışı. 9'du yazmıram. 11'di yazmıram. 13'ü yazıram. Bu hansı variantımızdadır? 7, 9, 11, 12, 13. 7, 9, 7, 9, 11, aha, A variantımızdadır. Növbəti sualımız 9-cu sualdır. Uşaqlar, yenə eyni bununla olduğuna görə yazmıram. 10-cu suala baxaq. A çoxluğu 61, 62, 63, 64. Çoxluğuna bərabər olan çoxluğu tapın. Bərabər çoxluqlar nədir? A çoxluğunun elementlərinin hamısı B çoxluğuna daxildirsə və yaxud B çoxluğunun elementlərinin hamısı A çoxluğuna daxildirsə, A çoxluğu B çoxluğuna bərabərdir. Və yaxud belə də deyə bilərsiniz. A çoxluğunun içindəki elementlərinin hamısı B çoxluğunda olmalıdır. Yerləri dəyişiklik ola bilər. Ancaq özləri eyni, sayları eyni, sadəcə yerləri dəyişik ola bilər. İndi baxırıq, burada A bəndində 61-62 var. Bizdə axı 63-64 də var, bu buna bərabər deyil axı. B bəndində 64-61 var, 62-63 yoxdur axı. Y bəndində 64-63-61-62, aha, hamısı var, sadəcə yerlər dəyişikdir. Dəyişik ola bilər. Düzgün variantımız Y variantıdır. 11-ci sualımıza baxaq. Bərabər çoxluq, yəni buradakı elementlərinin hamısı, bu variantlarda hansısa birinin içində olmalıdır. Yerlər də dəyişik ola bilər. Eyni də ola bilər, dəyişik də ola bilər. 8 var, 6 var, 4 var, 2 var. Deməli, düzgün variantımız D variantıdır. Aha, 13-ci sualımıza baxaq. 2 tap. Çoxluğuna bərabər olan çoxluğu tapın. K var, İ var, T var, A var, B var. Bax, burada K var, A var, B var. Amma İ yoxdur. Deməli, düzgün variantımız A variantıdır. Növbəti sualımız belədir. Aralıqların kəsişməsini tapın. Uşaqlar, bunu necə tapırıq? Bunu ədəd oxu ilə göstərmək olar. Belə. Baxın, birinci nədir? 7.
7'nin mürtəzəsi adi mürtəzə olduğuna görə uşaqlar 7'nin özü daxil deyil. Bunun dalmasını A'a buraxırıq. İkincimiz nədir? 12. 12. Ancaq bunun mürtəzəsi kvadratni olduğuna görə 12'nin özü daxildir. Dalmanın içi də qaradır. 7'dən 12'ye doğru şiddikləyirik. Bu qədər. Sonra 8-12. Bax, 8. 8'in dalması qaradır. Çünki 8'in özü daxildir. 12'ye kimi. İndi bizə deyir ki, kəsişməsini tapın. Kəsişmə nədir? Kəsişmə, uşaqlar, hər iki çoxluğun xətlərini, bu şitriklərin üst-üstə düşmə aralığıdır. Nədir? Üst-üstə düşmə aralığıdır. Üst-üstə düşmə aralığı hardan aradı? 8-dən 12-yə. 8-in mürtəzəsi nədir? Kvadratlı mürtəzədir. 12-nin mürtəzəsi nədir? Həm qarası düşdü, həm də bura ağı düşdü. Düzgün variantımız C variantımızdır. Niyə C variantımızdır? Çünki burada 12-nin özü daxildir. Bizim misalımızın birində 12-nin özü daxildir, birində deyil. Yəni ki, 12 ola bilməz. Ona görə biz 12 olmayanı, yəni daxil olmayanı götürürük. Növbəti sualımız 14-cü sualdır. Sual belədir. Yenə kəsişməsini götürün deyir. Yenə aralıq çəkirik uşaqlar. 9-dan 16 tam 10-da 3-ə qədər. 9-dan 9-u göstərim buradan. 9-dan 16 tam 10-da 3. 9-un özü daxildir. Çünki mürtəzəsi kvadratlıdır. Məsələn, biraz uzaldım. 16 tam 10-da 3. Bunun mürtəzəsi adi mürtəzədir. 9-dan 16 tam 10-da 3-ə kimi iştiriklədim. O birisi nədir? 9-dan 14 tam 10-da 3-ə qədər. 9-dan, indi uşaqlar, burada 9-un özü daxil deyil. 9-dan 16 tam, yox, bu dəfə 14 tam, onda 3-ə qədər. Aha, 14 tam, onda 3-ə qədər. 9-dan iştirikləyirəm. Kəsişmə aralığı hara düşdü? Kəsişmə aralığı düşdü bizə 9. Yenə 9-un daxil olmayanını götürərəm. Çünki biri öz daxil olur. İstəyir, öz daxil olanı götürsəm, axı 9, o biri bərabərsizlikdə deyir ki, daxil deyil. Ona görə mən daxil olmayanı götürürəm. 9-dan 14 tam 10-da 3-ə qədər olan aralığı götürürəm. Sonra növbəti sualımız 15-ci sualdır. 15-ci sualımız belədir. Mənfi sonsuzluq 14 və 8 tam 10-da 5 müsbət sonsuzluq. Mənfi sonsuzluq 14 yazın, bura yazıram 8, 10'da 5, burada yazım 14. 14'dən mənfi sonsuzluğa qədər heç bir də daxil deyil. İştirikləyirəm, mənfi sonsuzluq aradır, sonsuzluq bilmirəm. Sonra 8, 10'da 5'dən müsbət sonsuzluğa, yəni yenə bunu da bilmirik, hara kimdir, yəni sonsuzdur. Bizdən soruşur ki, kəsişmə aralığı hara oldu? Üst-üstə düşən aralıq. 8 tam 10-da 5 ilə 14. Düzgün variantımız A variantındadır. 16-cı sualımıza baxaq. Mənfi sonsuzluq, mənfi 7, 10-da 3 və mənfi 9 tam 10'da 2, müsbət sonsuzluq. Yenə də doğru çəkirik. 0, mənfini buradan yazıram. Daxil deyil. İçini ağ buraxdım. Mənfi 7 tam 10'da 3'dən, mənfi sonsuzluq. Belə, mənfi 9
9 tam 10'da içiden, burada da mürtez, adi mürtez olduğuna göre daxil deyil, müsbət sonsuzluğa doğru. Bu da hara çimcidir, bilmirik. Bizdən soruşur nəyini, çəşişməsini. Çəşişmə nədir yine? Eyni üst üstə düşən aralıq. Mənfi 9 tam 10'da 2, mənfi 7'da 3. Düzgün variantımız C variantıdır. Növbəti sualımız 17. sualdır. 17. sualımız belədir. M bərabərdir 3, 6, 9, 12, 15, 18, 21. Çoxluğunun elementlərinin neçəsi 6'ya tam bölünür? 6'ya bölünənlər 1, 2, 3. Neçə nəsi oldu? 3 nəsi. Düzgün variantımız B variantıdır. 18-ci sualımız belədir. K bərabərdir 125, 144, 253, 186, 243, 345. Çoxluğunun elementlərinin neçəsi 9'a tam bölünür? 9'a bölünmə əlaməti necədir? Ədədin rəqəmlərinin cəmi 9'a bölünürsə, həmin ədəd 9'a bölünür. 3, 8. Bu bölünmədir. 8, 9. Bu bölündü. 1'i bu. 7, 10 bölünmədir. 9, 15 bölünmədir. 6, 9 bölündü. 3, 7, 12 bölünmədir. Neçə dənə bölünən oldu? 2 dənə. 2 dənə hansı variantımızdadır? B variantındadır. Növbəti sualımız 19-cu sualdır. Sual belədir. A çoxluğu 2, 4, 5, 6. B çoxluğu 1, 2, 3, 4, 7. Birləşməsinin sayını tap. Yəni A birləşir B ilə. Aha. Bax, N-də yazıram. N-də sayını göstərir. Birləşmə nədir? Birlikdə A çoxluğun elementlərinin hamısını yazıram. B çoxluğunda A'dan artıq olan nə varsa yazıram. Baxıram, burada 4, 4, 7. Artıq qalan nədir? 1, sonra 3, 7. 1, 2, 3, 4, 5, 6, 7. Demək, neçə element oldu? 7 dənə. N bərabərdir 7. Düzgün variantımız A variantıdır. Növbəti sualımız 20-ci sualdır. 20-ci sualda da yenə birləşməni soruşur. Birləşdiririk, sonra isə sayırıq. Burada da oldu. Hər içində eyni olanları A-nı götürdüm. Hər içində eyni olanı götürmürəm. 10 dənə oldu. 21-ci sualda isə kəsişməsini soruşur. 21-ci sual, kəsişmə A-la B-nin kəsişməsini say 2, 4, 6, 8, 10. B çoxluğu 1, 2, 3, 4, 5, 6. N A-la B kəsişir. Bərabərdir. Kəsişmə nədir? Hər ikisində eyni olanlar. 2, 2 var. 4, 4 var. Sonra 6, 6 var. 10 yox. Neçədən oldu? 3 dənə. 3 dənə hansı variantdadır? C variantındadır. Növbəti sualımız 22-ci sualdır. Yeni kəsişməni soruşur. Hər ikisində eyni olanları baxırıq, görür uşaqlar. Hər ikisində eyni olanlar hansılardır? Deməli, A-da da 2 var, B-də də 2 var. Yazırıq. Sonra 4, 4, 6, 6, 8 yoxdur, 10 yoxdur. Neçə oldu? 1, 2,
3 tane. 22-ci suala baxaq. 22-ci sual. Yenə kəsişməni soruşur bizdən. Kəsişməni soruşur. Deməli 5 A'da var, B'də yoxdur. 8 A'da da var, B'də də var. 11 yoxdur. 14 yoxdur. 17 yoxdur. 20 var. Neçə dənədir? 2 dənə. Düzgün variantımız A variantıdır. Növbəti sualımıza baxaq. 23-cü sualdır. 23-cü sualda yenə A burada M çoxluğu ilə birləşməni soruşur. Birləşmə nədir? A çoxluğun elementlərin hamısını yazırıq. B-də bundan artıq nə varsa onu yazırıq. Baxıram 6 var. 8 yoxdur. 10 yoxdur. 12 var. 14 yoxdur. 16 yoxdur. Deməli 1 2 3 4 5 6. Bir də burada xətt keçilməyənlər 7 8 9 10 11 dənə. Düzgün variantımız Y variantıdır. Növbəti sualımıza baxaq. Deməli, Eylervin diaqramına görə A ilə B çoxluğunun birləşməsini tapın. Deməli, Eylervin dairəsinə görə uşaqlar, bu ortada duran kəsişmə hissədir. Kəsişmə hissi. Bu ortada duranlar həm A'ya aiddir, həm də B'yə aiddir. A çoxluğu üçün burada mən element düzəltsəm, bax belə olur, 4, 5, 1, 2, 3. B çoxluğu üçün yazsam, 6, 7, 8, bir də bunlar, 1, 2, 3. Aha, birləşməsindir. A ilə B'nin birləşməsi. A üçün elementləri yazdım. Nə yazdım? 4, 5, 1, 2, 3. B üçün elementləri yazdım. Nə yazdım? 6, 7, 8. Birləşmə nə idi? A çoxluğun elementlərinin hamısını yazırdıq. B-də də bundan artıq qalanları yazırdıq. İndi A-nın B-nin birləşməsi belə yazıram. A-nı yazdım. 4, 5, 1, 2, 3. Aha. B-də bundan artıq olanlar nədir? 6, 7, 8. D, 8. Axtaraq 4, 5, 1, 2, 3, 4, 6, 7, 8. Düzgün variantımız B variantıdır. Yenə eyni qaydan soruşur bizdən. Bu həm A-yə, həm B-yə aiddir. Deməli, mən buranın hamısını yazıram. Bir də B-ni yazıram. Yəni, birləşmə birlikdə deməkdir. 2, 4, 6, 8, 10, bir də B-nin içləri 12, 14. Düzgün variantımız D variantıdır. Növbəti sualımız 26-cı sualdır. Yenə Eylervin diaqramına görə elementlərin sayını tapın. Bu dəfə birləşməsinin sayını tapın. Yəni, hamısını soruşur bizdə. Sayını. 1, 2, 3, 4, 5, 6, 7, 8 dənə. Deməli, C variantı. Yenə 27-ci sualda yenə bizdən birləşməni soruşur sayını, yəni 1, 2, 3, 4, 5, 6, 7, 8, D variantı. 28-ci sualımızda isə çoxluqların fərqini soruşur. Fərq nədir? Fərq dedikdə uşaqlar belə yazılır. Fərq işarəsi belədir. Yazaq, M bərabərdir. 2, 3, 4, 5, 6, 7. N bərabərdir. 2, 5, 8, 9, 10. Aha, A, M ilə N-in fərqi bərabərdir. Birinci uşaqlar, hər ikisində eyni olanlardan xətt keçirik. 3 burada yoxdur, 4 yoxdur, 5 var. 6 yoxdur, 7 yoxdur. Aha, indi baxın, birinci hansı hərfdir? M hərfidir. Ona görə birinci hərf hansı hərfdirsə, həmən çoxluqda qalan elementləri yazırıq. 3, 4, 6, 7. Deməli, fərqi nə oldu? 3, 4, 6, 7. Düzgün variantımız Y variantıdır.
29. sualda ise B'nin A'nın fərqini soruşur. B'nin A'nın fərqini. Aha. A çoxluğu 1, 2, 3, 4, 5, 6. B çoxluğu 6, 2, 8, 4, 9. Yenə hər içində olanlardan xətt keçirəm. 2, 4, 6, düzdür. Belə bunlar idi. Birinci hansı hərfdir? B hərfidir. B-də xətt keçirməyib qalanları yazıram. 8, 9. Deməli, B-nin A-nın fərqi nəymiş? 8, 9. 29-da C variantıdır. 30-cu suala baxırıq yenə. 30-cu sualda. Eyni bu sualdan uşaqlar. M ilə N-in fərqi. Birinci N gəlibdir. Deməli, M çoxluğuna veribdir. 2, 4, 6, 8, 10. N çoxluğuna veribdir. 1, 2, 3, 7, 8, 11. Aha, eyni olanlardan xətt keçirəm. 2, 2. Sonra 4 burada yoxdur, 6 yoxdur, 8. Aha, belə. M ilə N. Nəyə soruşur? N ilə N-in fərqi. Bax, belə. Birinci nədir? N-dir. Ona görə N-də qalanları yazıram. 1, 3, 7, 1, 3, 7, 11. 4 dənə. Sayın soruşmur. İlə özünü soruşur. 1, 3, 7, 11. Düzgün variantımız D variantıdır. 32-ci sualda ancaq bizdən sayın soruşur. 32-ci sualda bizdən sayın soruşur. A çoxluğu 3, 6, 9, 12, 15. B çoxluğu 1, 3, 4, 5, 6, 9. N, A ilə B-nin fərqini tapın. Yəni sayını. Yenə hər sində eyni olanlardan xətt keçirəm. 6, 6, 9. Burada yoxdur. Birinci nədir? A-dır. A-da qalanlar yəni. 12, 15, 2 dənə. Deməli, N-yə bərabər imiş, 2-yə bərabərdir. Videonu bəyənirsinizsə, kanalımıza abunə olun uşaqlar. Video haqqında öz fikirlərinizi yazın. Sizin fikirləriniz mənim üçün çox dəyərlidir. Sağ olun, özünüzə yaxşı baxın.